Salam, bu saat olan xəbərlərlə tanış olun. Ermənistan silahlı bölmələri atəşkəs rejimini dəfələrlə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. 1990-cı il yanvarın 20-sində baş vermiş faciədən 26 il keçir, bununla bağlı Azərbaycanda ümumxalq hüzün günü elan olunub. Kinorejissor Vahid Mustafayevin qanlı yanvar filmi də Qubada artıq ikinci dəfədir nümayiş olunur. Heydər Əliyev mərkəzində nümayiş olunan filmin bu dəfəki izləyiciləri, gənclər, Qubadakı ali məktəb filiallarının tələbələri, yuxarı sinif şagirdləri və müəllimləri idi. Gənclərin hərbi vətənpərvərlik tərbiyəsinin yüksəlməsində misilsiz rolu olan filmə Qubalı gənclər xüsusi maraq göstəriblər. Kinorejissor Vahid Mustafayevin qanlı yanvar filmi Quba ilə yanaşı şimal bölgəsinin digər rayonlarında da nümayiş olunur. IŞİD qruplaşması isə Mücahid John kimi tanınan şəxsin öldüyünü təsdiqləyib. Ərəb əsilli olan Böyük Britaniya vətəndaşı dəfələrlə Qərb koalisiyasının yaxın şərqdən çıxmasını tələb edirdi. Hər dəfə qarşısında girovla görüntüsü yayılan Mücahid John əlində bıçaq tələbləri yerinə yetirilməyəcək təqdirdə girovları öldürəcəyini deyirdi və bir müddət sonra girovun başı kəsilərək öldürüldüyü ortaya çıxırdı. Mücahid John'un ötən il noyabr ayında pilotsuz təyyarədən endirilən aviazərbə nəticəsində öldüyü qeyd olunur. Əsl adı Məhəmməd Envazi olan şəxs IŞİD'in paytaxtı hesab olunan Raqqa şəhərində öldürülüb. Estoniyanın polis rəhbəri də çəkmə aldığına görə korrupsiyada ittiham olunub. Anespressin məlumatına görə polis və sərhəd mühafizəçisi departamentin rəhbəri Elmar Vahari dövlət vəsaitini israfçılıq etməkdə ittiham ediblər. Xarici kütləvi informasiya vasitələrinin məlumatına əsasən Vahir təxminən 400 avro xərcləyərək bir cüt çəkmə və qulaqcıq alıb. Məsələ ilə bağlı xüsusi antikorrupsiya komissiyasının sədri Artur Talvik, Estoniya parlamentinin daxili işlər naziri Hanno Pevrura, Respublikanın polis və sərhəd mühafizəsi departamentində dövlət vəsaitlərinin sui-istifadə mümkünlüyü barədə sorğu göndərib. İndi isə hava haqqında. Bugün yanvarın 20-sində Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz güclənəcək. Havanın temperaturu Bakıda gün ərzində 8-10 dərəcə isti olacaq. Rayonlarda yağış, dağlıq və dağətəyi rayonlarında sulu qar, qar yağacağı, duman olacağı gözlənilir. Qərb küləyi gündüz ayrı-ayrı yerlərdə ara bir güclənəcək.